Salam, hər vaxtınız xeyir olsun əziz şagirdlər. Bu gün sizlərlə Mirzəlar yaradıcılığında olan Vətən yaraları hekayələrini oxuyaq və oxuyaraq təhlil eləyək. Həmçinin qeyd edeyim ki, bu hekayə 2-ci Dünya müharibəsində yazılsa da, müharibə səhnələri olmasa da, müharibənin törətdiyi dəhşətlər, faciələr, həmçinin müharibəni törədənlərə qarşı bir nifrət, qəzəb də öz əksini tapıbdır bu hekayədə. Gəlin hekayəni oxuyaq və görək hekayə kimin dilindən bizlərə təqdim olunur. İlk cümləni oxuyanda bizə bəlli olacaq bu hekayə kimin dilindən bizə deyilibdir. Səngərimdən çıxanda üzgüçü suya atılan kimi ön xəttin atəşinə atılmışdım. Bunu bir obraz tərəfindən deyilir. Yəni hadisələr bizə müəllif tərəfindən çatdırılmır, bir obraz tərəfindən təhkiyə formasında bizə təqdim olunubdur. Nə gürültü, nə alov, nə də sanki dəhşətləri örtmək istəyən toz, duman mənə qəribə gəlirdi. Güman edirdim ki, bu atılan güllələrin biri də mənəm, yəni özünü gülləyə bənzədibdir. Gürültünü qopardanda mənəm, gündüzün boz və kəsif üfüqlərinə bir bayraq kimi açılıb örtülən alov da mənəm. Döyüş sürəti və hərarətində özümdən xəbərsiz kimi yanırdım. Qan gözümü örtəndə, qılçalarım hərəkətdən qalxanda, kökü vurulmuş bir ağac kimi yerə sərildim. Bənzətmələr diqqət edirsə necə orijinal bir bənzətmələrdir. Sanki bir səs mənə deyildi. Bəsdir, burax. Lakin mən bunu eşitmək istəmirəm. Diqqətlə yaralarımı duymaq, özümə gəlmək istəyirəm. Bacarmıram. İsti mayenin vücuduma axdığını və axdıqca məni xoş və sakit bir rahatlığa apardığını, olduğum aləmdən ayrıldığımı hiss edirəm və ayrılmaq istəmirəm. Görmək, eşitmək, düşünmək istəyirəm. Hansı bir qüvvənin əli iləsə gözlərimi örtülür, bayaqdan bəri dəmirçi kürəsi kimi səslənən qulaqlarım tutulur, başımdakı ağrı məni alıb aparır. Birdən-birə aləm sükuta dalır. Hava qaralır, ətrafımızdakılar əvvəlcə gülləyə, sonra daşa dönür. Get-gedə kiçilir, sularda əliyib yox olur. Fikir veririksə uşaqlar, bu hekayədə bənzətmələr, təşbihlər olduqca çoxdur və bu gözümüzün qarşısına canlanmasına daha çox vəsilə olur. Və hal-hazırda döyüşə atılan əsgər hansı hissləri keçirir sualının cavabı ondan ibarətdir ki, bu əsgər qarışıq duyğuların içərisindədir. Bir tərəfdən olduğu aləmdən ayrılmaq istəyir, amma digər tərəfi icazə vermir və təzadlı duyğuların içərisindədir. Görək nə deyir? Məndən qabaq yaralanmış yoldaşlarım danışardılar. Birisi həsrətlərini, birisi əziyyətlərini, bəzisi ölüm təhlükəsini necə keçirdiyini deyirdi. Deməli, bundan əvvəl də yaralanan dostlar olub və sağalıblar və onlar yaralanma anını belə qeyd edib ki, mən bəziləri həsrətini, bəziləri orada olan əziyyətlərini, bəziləri də ölüm təhlükəsini necə keçirdiklərini danışıblar. Amma bizim bu qəhrəman bu hisslərin heç birini keçirməyibdir. Bunları heç xəyalına belə gətirməyibdir. Və birdən-birə gözünü açır, özünü isti, təmiz, sakit bir otaqda, rahat yataqda görəndən sonra başı üstə dayanan ağsaçlı həkimin təbəssümünü, gənc bir qızın tərini sildiyini, su içmək istədiyini görəndən sonra duydu ki, həyata qayıdıbdır. Yəni yaralanır və birbaşa xəstəxanaya gəlir. Deyəsən məni bunlar qalın kitabların mənası ilə silahlanmış həkimlər, şəfqət və mərhəmətdən yoğrulmuş qızlar qaytarırlar. Haraya qaytarırlar? Mən tapındığım hissiz sükut aləminə qayıdıram. Ürəyimdə bir şadlıq var. Dodaqlarım qaçdı. Üzülmüş, qanımı itirmiş, dəri ilə sümükdən ibarət sifətimə ilk təbəssüm işığı düşdü. Sonra məni bir düşüncə yaxaladı. Haraya qayıdıram? Deməli, həkimlər haraya qaytarıblar? Hissiz sükut aləminə. Və təzədən sual verir ki, bəs haraya qayıdıram? Neçə illər ömür keçirdiyim, doğulduğum, böyüdüyüm, yorulduğum, dincəldiyim, dərd çəkdiyim, sevindiyim həyata qayıdıram. Orada hələ görmədiyim nələr var. Bunu nə kitabda oxumuşam, nə həkimdən eşitmişəm. Amma mənə elə gəlir ki, xəstənin fiziki həyatından çox mənəvi həyatı var. Onu möhkəm addımlar,
taqətli ayaqlar, bükülməz dizlər yox, zəif və zərif xəyallar aparır. Bu xəyallar bəlkə də sağlamlıq zamanında adamın başına yol tapmır. Həyatın keşməkeşləri onlara yol imkan vermir. İndi isə əl-qolunu boş qoyub yatağa uzanmış, bədən tamamilə onların qanadlı düşüncələrin ixtiyarındadır. Düşünürəm, görürəm ki, mən həyata azğın bir maraq üçün qayıtmıram. Oynamağa gəlmirəm. Dolu süfrələr başında oturub yeməyə, qədəh sındırmağa, tərif deyib, tərif eşitməyə gəlmirəm. Məxməl stol arxasında tabellərimin üstünə qışqırmağa, əmrlərə, fərmanlara, qırmızı mürəkkəblə qol çəkməyə gəlmirəm. Bu abzasda biz nələri öyrəndik? Bu abzasdan bizə məlum oldu ki, bizim bu obrazımız həyata qayıdır. Ancaq düşünür ki, xəstənin fiziki həyatından çox mənəvi həyata ehtiyacı var. İnsanı yaşadan güclü ayaqlar, möhkəm addımlar deyil, zəif və zərif xəyallardır. Və başlayır düşünməyə ki, mən bu xəstəxanadan çıxdıqdan sonra oynamağa gəlməyəcəm. Nə bilim, hansısa bir azğın maraq üçün qayıtmayacam həyata, yaxud da yeyib içmək üçün qayıtmayacam. Görək bəs nə üçün gəlir bu həyata? Bu da təzə abzasda öz əksini tapır. Çalışaq abzas oxuyaq və anlayaq bu hekayəni. Məndə qəlbə bir arzu baş qaldırdı. 2 ömür istədi. İstədi ki, ilk ömrü təcrübə dərsi olsun. Bu mürəkkəb dünyanı, qapalı adamları öyrənməyə sərf olunsun. İmtahandan çıxa bilsəm, ikinci həqiqi ömür imkanı verilsin. Belə ömrün qədrini bilərəm. Mən yenidən bir körpə olum, anamın o mehriban xilqətin qucağına atılım, isti nəvazişlərinə tutulum. Atamın sərin torpaq astanasında iməkləyim. Səsim gəlsin, yıxıla dura yeriyim. Ağı qaradan, şirini acıdan, istini soyuqdan seçən qayğısız körpəlik günləri başlasın. Yəni, bu obrazımız deyir ki, yuxarıda qeyd eləmişdir ki, mən süfrə arxasında yeyib içmək üçün gəlmirəm. Bəs nə üçün gəlir? 2 ömür arzulayır ki, birincisi sınaq ömrü olsun, təcrübə olsun. Əgər mən bu sınaqdan uzaq şəkildə keçərsəm, ikinci ömür mənə gəlsin. İkinci ömrü də həqiqi ömür adlandırır. Birincisini təcrübə ömrü, ikincisini də həqiqi ömrü adlandırır və bunu da xəstəxanada olarkən düşünür. Hələ ki, heç kim gəlməyib, bu düşüncələr buna sahibdir. O günlər, keçək yeni abzasa. Məgər xəyal onları gətirə bilərmi? Qapımızdan keçən su arxının başında oynardım. Söyüd yarpaqlarından əsən xəfif küləklər daraq görməmiş saçaq kimi dolaşıq saçlarımı üzümə tökərdi. Hanı mənim taytuşum, aşıq atan, top oynayan, gizlənqaç yoldaşlarım. Vuruşub barışdığım, atıb tutduğum, ayrılıb birləşdiyim yaşıdlarım. Bax bunlardan doymamışam. Bu gizlənqaç yoldaşlarım sözünə diqqət yetirək. Bizim belə bir hekayəmiz var, daha doğrusu romanımız var, Gələcək Gün romanı. Gələcək Gün romanında da Firidun Ərbabın oğlu ilə gizlənqaç oynayarkən problem yaşamışlar. Burada da gizlənqaç oyununun adı çəkilibdir. Aşıq oyunu da burada həmçinin var. Və şair qeyd edir ki, mən bu günlərdən qətiyyən doymamışam. Yəni şair dediyim hadisəni danışan əsgər. Ömrüm 100 gündürsə, 99'unu yurdumda, torpağımda yaşamışam. Doymamışam. Nəyini deyim, xoş saatları, əziz günləri, munis axşamları. Heç bir zaman bu xatirələr cəbhədəki qədər şirin olmur. Əskər onları arxada qoyub gəlmişdi. Onları qorumağa, onları hədələyən təhlükəni yox etməyə gəlmişdi. Biz birinci hissəni bitirdik. Birinci hissədən görürük ki, əskər qorxmadan irəli atılır, yaralanır, yaralandıqdan sonra xəstəxanaya gəlir, gözünü açanda ağsaçlı həkimi və onun tərini silən bir qızı görür, yəni tibb bacısıdır və düşünür ki, məni haraya qaytarıblar, həyata qaytarıblar, amma sual verir, hansı həyata qaytarıblar? Mən axı bu gələcəkdəki həyatım necə olacaq? Mən qayıtmıram ki, burada yeyim, içim, süfrə arxasında oturum, kiməsə sağlıq deyim. Keçmiş günlərini xatırlayır, ömrü 2 olmasını istəyir. Keçmiş günlərindəki uşaqları xatırlayır və onlardan doymadığını vurğulayır. Amma deyir ki, sonda heç bir zaman bu xatirələr cəbhədəki qədər şirin olmur. Yəni cəbhə xatirələrini daha şirin hesab eləyir. Keçək ikinci hissəyə. Səhra xəstəxanasından arxaya göndərilməli olduğumu eşidib, yoldaşlarımdan ikisi yanıma gəlmişdi. Görək kim imiş? Biri mənim yaşadığım məktəb yoldaşım
Nəsrəddin idi. Bunu Molla Nəsrəddinlə də yadınızda saxlaya bilərsiniz, məktəb yoldaşı. Bizi universitetdən, tələbəlikdən çağırmışdılar. Onu görəndə həmişə məktəbli uşaqların kitab çantası yadıma düşür. Nəsrəddinin belə yaraşıqlı bir çantası vardı. Özü də qayışla belinə bağlardı. Bəzən onun çantasından tutub çəkişdirərdik. Ha dönmək istərdi ki, görsün kimdir, bacarmazdı. İndi Nəsrəddin bizim komandiri, köməkçisidir. Komandir sirrini ona deyir, təhlükəli yerlərə onu özü ilə aparır. Bax, bu cümləni unutmayın. Bu cümlə Nəsrəddin üçün keçərlidir. Nəsrəddin onun həm yaşıdıdır, həm məktəb yoldaşıdır, həmçinin də onların ikisini universitetdən, yəni tələbə olarkən çağırılmışdılar 2-ci Dünya müharibəsinə. Nəsrəddin də görəndə məktəbli uşaqların kitab çantası yadına düşürmüş. Görə ikincisi kimdir? İkincisini də cəbhədə tanıyıbdı. Adı, daha doğrusu Kolyar kəndindəndir. Lətifdir. Lətif də Mina arvadın oğludur. Mina da kimdir? Mina arvad adında. Biz Nəcəf bəy Vəzirovu keçmişik. Nəcəf bəy Vəzirovun anasının adı da məhz Mina xanım idi. Əlavə məlumat kimi yadınızda saxlayın, amma bu Mina ilə onun heç bir əlaqəsi yoxdur. Sadəcə ad oxşarlığı var. Lətif adında bir oğlandı. Lətifi də cəbhədə tanıyıblar. Kolayır kəndindəndir. Atası vəfat edibdi, özü də çoxdan vəfat edibdi. Anası kənddə nümayəndə idi. Qadınlar yığıncaqlarında onun stol başında ayaq üstə durub açarı mürəkkəb qabına döyən, sükut istəyən görərdi. Yaraşmasa da həmişə sədrlik istərdi. Yəni ona yaraşmadığını vurğulayır. Lətif isə anasına qətiyyən oxşamıdır. Baş aşağı, üzü yolu oğlandı. 2 yaş bizdən kiçik olduğu üçün yüngül ayaqlıq edir. Hər işə gedər, bəzən suyumuzu, çörəyimizi də hazırlar. Yürüyüşlərdə, gecə istirahət əmri veriləndə bir də görərdin, Lətif çəkməsinin dabanı ilə yeri döyür, o torpağı hazırlayıb 3 adam üçün yataq düzəldərdi. Əleyhqazlarımızı başımızın altına qoyub tiltab düşərdik. Bunlar mənim yanıma həm görüşə gəliblər, həm sifarişə gəlmişlər. Mənim isə nə danışmağa, nə də əsəblərimə toxunacaq bir xəbər almağıma icazə var idi. Mən bu səhra xəstəxanasında 7 gün ərzində, yəni artıq bir həftə keçibdi, yalnız bir şəfqət bacısını görürdüm. Yanıma gələn, məni dindirən olmadığına görə darıxırdım. Ancaq onu da duyurdum ki, mənə yaxınlaşmaq istəyənləri şəfqət bacısı buraxmır. Bəzilərini qaytarır, bəzilərində də yalan satır ki, xəstə yuxudadır. Demək ki, gələnlər olubdu bunun yanına, dostları gəlibdi, amma icazə verməyibdi şəfqət bacısı. Bu dəfə mən çadır ölçüsünün dalından Nəsrəddinin üzünü gördüm. Yəni ilk kimin üzünü görübdü? Nəsrəddinin, məktəb yoldaşının. Dərhal bacının səsi gəldi. Yoldaş əsgərlər, xəstə yuxudadır, oyada bilmərəm. Mən dözmədim. Oyanmışam dedim, bacı budaq gəlsin. Bunu dedim, sevindiyimdən dikəlmək, dirsəklənmək istədim. Çarpayıya sarındığım, ya ağrıdan qorxduğum üçün dikələ bilmədim. Başım ümidsiz kimi balçaya yapışıb qaldı. Yoldaşlar bir üzü xətir, bir üzü zor güc özlərini mənim yanıma saldılar. Bacı onlara yalvarırdı. Həkim bilsə, mənim atamı yandırar. Aman günüdür, tez gedim. Nəsrəddin ona təsəlli verdi. Tez, arxayın ol, tez gedəcəyik. 2-3 dəqiqə artıq yox. Bu da Lətifin sözüdür. Çadıra girəndən sonra Nəsrəddin nə bacıya baxdı, nə də onun sözünü eşidirdi. Yəni, işini aşırandan sonra Nəsrəddin tibb bacısının sözünə əhəmiyyət vermir. Mənim alnımdan öpüb, zəif əlimi ovucun içine almış, illər ayrısı kimi həsrətlə söhbətə başlamışdı. Onlar yaralarımdan sarı mənə təsəlli verirdilər. Güllə yarası əti bişirir, tez sağalır. Ananın duası da sənə kömək eləyir. Yaxşı ötüşmüsən, 10-15 günə duracaqsan. Mən ağırlarımdan şikayət edəndə Nəsrəddin bir ədib kimi cavab verdi və bunu unutmayın, imtahanınıza düşə bilən bir cümlə var burada. İnanıram, sən daha çox ağrı duyarsan. Həyatla dolu adamlara, bütün hissləri ilə mükəmməl həyat keçirən adamlara hər yara əzabdır. Sən yorulmuş qoca, ya çox şeylərdən əl üzmüş bədbin deyilsən. Onu bədbinə oxşatmır. Qoca ağacların gövdəsini yarıb içində ocaq qalayırsan. Halına təvavüt eləmir. Sağlam uca boylu qovaq ağacların gövdəsinə bir bıçaq vurulsa,
o saat yaşadığını görərsən. Belə ağacların həyatı sağlam gənclərin həyatı kimi mükəmməldir. Əsl həyatdır. Sən belə gənclərdənsən. Ancaq onu da bil ki, bir neçə ay sonra qovaq ağacının bıçaq vurulan yerini möhkəmlənmiş, bərkimiş görərsən. Sağlıq olsa, sən həm müalicə olunacaq, həm dincələcəksən, həm də ki, burada dayanaq. Nəsrəddin ədib kimi cavab verməsinin səbəbi bənzədir onun. Deyir ki, qoca ağacın içərisində gövdəsini yarıb bir ocaq qalasan, qoca ağaca heç bir təvafüt eləmir, yəni heç bir təsiri yoxdur. Amma sağlam, uca boylu, konkret ağac adlı çəkir. Bir qovaq ağacının gövdəsinə bir bıçaq vursan, o saat yaşadığını görəcəksən. Ancaq buna baxmayaraq təzədən sağalacaq və həmin gənc qovaq ağacına bu yaralı əsgəri bənzədir. Lətif Nəsrəddinin ürəyindən xəbər verdi. Həm də ki, vətənə gedəcəksən. Deməli, sağalıb nə edəcək? 1. Müalicə olunur, dincəlir və ən önəmlisi vətənə qayıdır, vətənə gedir. Bu sözü deyəndə onların hər ikisi qızardı, gülümsəndi. Mənim gözlərimə baxdı. Mən bunun mənasını yaxşı anlayırdım. Onlar 10 illərə bərabər olan bir neçə aylıq cəbhə həyatından aldıqları duyğu və təsəvvürlərini yaxın adamlarına çatdırmaq istəyirdi. Yəni onlar cəbhədə artıq bir neçə aydır, amma bunu 10 illərə bənzədirlər. Bacı Nəsrəddinin qarşısına dayanıb xahiş edirdi. Nəsrəddin isə gözünü məndən ayırmırdı. Səndən heç nə istəmirəm. Bizim evə get, buna da diqqət yetirək. Mənim yazı stolumun başında otur, kitablarıma, kağızlarıma fikir ver. Gör qoyub gəldiyim kimidirmi? Gör mənə kağız zad yazan, itirib axtaran olurmu? Küçəmizdən bir neçə dəfə o yan bu yana keç. Anamın sözünü, sorğusunu qulağında yaxşı saxla. Səndən hər şeyi təfsilatı ilə soruşacağam. Universitetə onsuz da bilirəm ki, gedəcəksən deyir. Uşaqlara bir-bir salam de. Bu gördüyün gürültüləri orada xatırla. Yəqin mənim abunə vərəqim durur. Ona bir al, bax gör kitabxanası deyilmi ki, bu oğlan niyə kitab götürmür? Bu Nəsrəddinin sözləridir. Nəsrəddin nə istədi uşaqlar? Onların evinə getməyini istədi. Evə getdikdən sonra yazı stolunun arxasında oturmağı, kitablarına, kağızlarına fikir verməyi. Gör qoyub gəldiyim kimidirmi maraqlanır. Mənə kağız yazan, itirib axtaran olurmu? Küçəmizdən bir dəfə keç, anamın sözünün sulağını yadında saxla, universitetə get, universitetdəkilərlə salamlaş və kitabxanaçıdan soruş gör. Maraqlanırmı ki, bu oğlan niyə kitab götürmür? Lətif nə deyəcək? Lətif deyir ki, özün bilirsən də nə deyim. Arvad eşitsə birbaş yanına gələcək. Bu şəkli ver, deynən nigaran olmasın. Bacarsan bir bizim məktəbədək. Deməli, Lətif şəkli göndərir, anasının birbaşa gələcəyini düşünür. Gör Ədil bəy müəllim oradadırmı? Gör yenə dərslər qaydasındadır. Uşaqları yadına salırmı? Gedən kim, qalan kim? Mənim ünvanıma direktora, Ədil bəyə müəllimə ver. Bəlkə məktub yazan oldu. Axı atası yox idi deyə. Yəni, digər şəxslərdən diqqət, qayğı göstərir. Nəsrəddin bir şey xatırlamış kimi Lətifə mane oldu. Get, 1-2 gün qal bizdə. Qoy anam da oğul səsi eşitsin. Yəqin hazırlıq görəcək. Nahardan sonra mənim tarımı al, tozunu sil, bağrına bas, bir çargah başla. İnan ki, üstünə 100 topdan güllə yaxsa da, mən burada çargahın səsini eşidəcəyəm. Burada tar çalan obrazındadır Nəsrəddin ki, yəni burada 2 nəfər əslində tar çalmağı bacarır. Bir həmin oğlan, bir də Nəsrəddin. Və buna diqqət yetirin ki, 2 şəxsdir tar çalmağı bacarır. Lətif əlavə deyir ki, kəndə gələndə kövşənə dəy, dişli qaya tərəfə çıx, durulan gözlü bulaqlardan ovucla, mənim əvəzimə iç. Yazdır, otur, bir quşları dinlə. Gör onlar nə deyir? Yəni, hadisələr yazda baş verdiyini biz Lətifin dilindən öyrəndik. Gör onlar nə deyir? Dünyanın bu işləri onların mahnısına kar eləyir ya yox. Yaşıl yamacda dəstə tut. Lalə, bənövşə, nərgiz, nanə, xətmi, nilufər, nə desən taparsan. Ax o yerlər. Səccəsinə düşmək, öpüb yalamaq, ürəyimi o torpağa, o daşa sürtmək istəyirəm. Lətif isə anasının gələcəyini deyir, müəllimlərə salam göndərir və təbiət aşığı olduğunu, kəndi sevdiyini istəyir və kənddə gəzməyini, dişli qaya tərəfə çıxmağını, güllərə baxmağını qeyd edir. İndi 3-cü məclisdə artıq həmin o yaralı əsgər evlərinə qayıdır. Anama qabaqcadan heç nə yazmadım. Vağzalda düşüb yavaş-yavaş evimizə gəlirdim. Anamı görməyə tələsirdimsə də çoxdan ayrıldığım bu küçələri, yolları, bu məhrəm binaları, ağacları, hasarları diqqətlə nəzərdən keçirmək həvəsi ilə yaşayırdım.
Çalışırdım görüm nə dəyişmişdi. Mənim qoyub getdiyim yerləri nəyi və necə dəyişmişdi. Mənə elə gəlirdi ki, hər şey öz qaydasındadır. Yəni yaralı əsgər elə düşünür ki, hər şey öz qaydasındadır. Yenə həmin sentyabr axşamıdır. Şəhərimiz möhkəm inam və ehtimatla ömrünü sürür. Uca çinarlar, yaşıl təpələr baş əyərək cəbhədən gələn oğullarını salamlayır, cəbhədə gedən oğullarına xeyir, dua verir. Anamı evdə tapmadım. Açarı bir-birimizin bələdlədiyimiz yerdən götürdüm, qapını açıb evdə rahatlandım. Bu evdə nə təzəlik var? Mənim əsgər şəkli stolun üstündədir. Evlərinin təsviri də artıq. Məktublarım stolun üstə sərgi ilə qoyulmuşdu. Sanki anamın bunları hər gün oxuyur. Pəncərənin ağzında balaca və üzü bezlə tikilmiş bir qutu var. Yəqin etdim ki, anam yenə nəsə göndərir. İstədim anamın cəbhə sovqatını açım, dəymədim. Kitab şkafının şüşələrini tərtəmiz silinmişdi. Gələn qəzet və jurnallar sahmanla şkafın bir gözünə yığılmışdı. Anladım ki, anam bunları mənə saxlayır. Oxumamış qəzeti o tərk etməz. Evin hər tərəfində bir qayğı əli gəzirdi. Bu əmək sevən və zəhmətdən həzz alan əsgər anasının əli idi. O hər qədəmi oğul yoluna atırdı. Bunların hamısı mənə aydın idi. Lakin anlaya bilmədim ki, anam evin açarını nə üçün həyətdə xəlvət bir yerə qoyub gedir. Yəni bunu müəllif, yəni həmin o oğlan anlaya bilməyibdi. Qapını özündən başqa kimsə açmayacaq. Bəs açarı kimə etibar edir? Bu onun düşüncəsidir. Anam mənim bu sualımın kökünü ötərək cavab verdi. Bala dedi. Çox vaxt səninlə oturub söhbət eləyirdim. Sən cəbhədə, bəlkə də atışmadasan. Mən burada bardaş qurub səni körpə çağından görürəm. Dindirirəm, danışırsan, oynayırsan. Açar orada dursun. Mən onu yaxşı niyyətlə qoyuram. Elə bilirəm ki, evimizdəsən. Sənin səfərin uğurlu səfərdir. Ürəyim mənə deyir ki, sən işdən qaydanacan oğlun gələr. Qapıda qalar. Açarı qoy get. Gördün ki, niyyətim düz çıxdı. Allah düz adama niyyətinə görə verir. Şükür ki, gəldin, çıxdın. Anam danışdıqca mənim ürəyim genişlənir. İftixar hissim alovlanırdı. Ürəyimdə deyirdim. Bəşəriyyət hamısı analar qəlbi ilə yaşasaydı, dünya başdan başa bir cənnət olardı. Bunların duyğusu, arzusu, xeyirxahlıq və mərhəmət dolu ürəkləri həmişə bizimlə, cəbhəçilərlədir. Bu müqəddəs qəlb sahiblərinə keşiyində durana zaval yoxdur. Vətənin hava və sularındandırmı, adamlarımızın cəbhəçidir deyə mənə göstərdikləri qonaqpərəstliklərdirmi, görüş sevincindəndirmi, nədənsə mən çox tez dilçəldim. Özümü əvvəlkindən də möhkəm hiss etdim. Sağaldıqca, qüvvətə gəldikcə təkrar cəbhəyə qayıtmaq arzusu məndə alovlanırdı. Nəhayət, anam məni yola salmalı olduğuna inanandan sonra Nəsrəddinin də, Lətifin də anasını çağırıbdı. İstirahət günü bizim evimiz səfər evinə oxşayırdı. Hələ bir sovqat bağlayıb gətirmişdi. Mən hay yalvarırdım ki, canım, bunların heç birinə ehtiyac yoxdur. Buna aparmaq özü çətin işdir. Buraxmırdılar. Corab gətirən, papirus alan, fətir bişirən, xörək hazırlayan kim. Anam məndən xəlvəti bir qutu bağlamışdı. Bala, bu üçünüzün payıdır. Açmazsan. Yetirən kimi Nəsrəddini, Lətifi çağırarsan, açarsınız. Bu üç ananın sərqəsidir. Bir açın, bir oturun, bir yeyin, bir gəzin və bir vuruşun. Cəbhəyə qaydanda hərbi mütəxəssislər məni böyütmək, başqa yerə yeni vəzifəyə göndərmək fikrində idilər. Mən yoldaşlarımdan ayrılmayım deyə bundan yayındım. Öz hissəmizə gəldim. Təəssüf ki, yoldaşlarımın heç birini yerində tapmadım. Nəsrəddinin 2 gün əvvəl yaralandığını, Səhra xəstəxanasına götürüldüyünü deyildilərsə, Lətif haqqında açıq danışmırdılar. Mən dərhal komissarın yanına getdim. Talaşımı görüb mənə 2 sətirlik bir yazı göstərdi. Orada savadlı bir əl rusca yazmışdı. Demişdim, elə də oldu. Döyüşçü ölməyəcəkdi. Mən yazını oxuyub komissarın üzünə baxdım. Nəzərlərimdə soruşdum. Nə soruşduğumu komissar bilmirdi. Həkim yazır dedi. Lətifin sağalmağına ümidimiz yox idi. Kök qəfəsinə 2 güllə, 1 mina qəlpəsi dəyib. Ciyərinin başı zədələnib. Amma həkim qiyaslı ümid verildi. İndi isə Lətifin sağalmağı müəyyəndir. 2 ay əvvəl mənim yanıma gələn yoldaşlarımı axtarıb görüşmək üçün icazə aldım.
Ən əziz sovqatı, anaların verdiyi bağlamanı Sərdə xəstəxanasına gedən maşınların birinə atdım. Əvvəl Nəsrəddini tapdım. O isti bir xalat geyinmiş həyətdə gəzinirdi. Yarası qolundan idi. Həm də yüngül. Mənim gəlməyim onun üçün yox, xəstə yoldaşlarım üçün də bir bayram oldu. Şəhərimizdən, yollardan, əkindən, məhsuldan suallar verildilər. Nəsrəddinin ikilikdə söhbət üçün məni kənara çəkdi. Torpaq üstündə dirsəklənib oturduk. Mən gördüklərimin hamısını nağıl etdim. Bıçağı çıxarıb bağlamanı açmaq istədim. Nəsrəddin mane oldu. Qoymaram. Yeməli şeydir, xarab olar. Lətifsiz açmayacaqsan. Nəsrəddinin sözü qabağımı kəsdi. Bıçağı qatlayıb cibimə qoydum. Elə isə dur onun yanına gedək. Nəsrəddin uca boylu, zabitəli bir həkimi var idi. Başqaları həkim olub orduya gəlmişdilər. Bu adam tibb təhsilindən əvvəl mükəmməl hərb adamı, böyük komandir imiş. Rəsmiyyəti çox sevirdi. Xəstələr və ya bacılar ondan bir güzə şixayət etməli olanda ümidsiz əllərini tovlayırdılar. Buna görə də Nəsrəddin xahiş etmək istəmirdi. Mən həkimi yumşatmağı boynuma aldım, gözlədim. O otağından çıxanda rəsmi vəziyyət alıb məqsədimizi söylədim. Sabah nahardan sonra yarım saat gedə bilər deyə o icazə verdi. Həkim bunu deyib ötdü. Mən sabaha qala bilməyəcəyimi deməyə israr etməyə macal tapmadım. Mən bu gün Lətifin yanına getdim. Lətif ağır xəstəlikdən təzə ayılırdı. Rəngi rufu qalmamışdı. Məni görəndə sevincindən ağladı. Məni də qəhərləndirdi. Narahat etməyin deyə tez durdum. Bağlamanı onun yanına qoyub çıxdım. Lətifin sağalıb hissəmizə qayıtmağı 2 ay yarım çəkdi. Bu müddətdə anaların bağlaması gah onun çarpayısı başında, gah təcili yardım arabasında, gah istehkamda qaldı. Lakin açılmadı. Ancaq Lətif gələndən sonra 3 səmimi yoldaş oturub sovqat açdıq. Burada albuxara, kişmiş, fındıqdan tutmuş ordubat almasına qədər var idi. Yeməli şeylərin altında adama bir əl dəsmalı, bir ətirli sabun, adama bir cüt toxunma əlcək var idi. Əlcəklərimizi əlimizə taxdıq. Anamın sözü mənim qulağımda cingildədi. Bir oturun, bir gəzin, bir vuruşun. Uşaqlar dedim, bu əlcəklərdə analarımızın mehribanlıq istisi, vətənimizin dostluq sədaqətinin, birliyinin hərarəti var. Əllərimizə baxıb analarımızın bizimlə yanımızda olduqlarını hiss edirdik. Onların mehriban ana nəfsi bizi bəsləmiş, böyütmüşdü. Bizi döyüşə də, qələbəyə də aparacaqdı. Lətif də, Nəsrəddin də ananın sözlərini təkrar etdilər. Bir gəzək, bir vuruşaq. Qoyun dedim. Analarımızın surəti gözümüzün önündə, səsi qulağımızda, əli ürəyimizdə olsun. Qoyun onlar oxşayıcı, məhrəm əllərini həmişə bizim yaralarımızın üstünə çəkib sağaltsınlar. Sağ olaq, torpağımıza soxulan təcavüzkarları məhv edək. Analarımız sevinsin, arxayın yaşasınlar. Ana vətən bizdən razı qalsın. Bununla da hekayə bitir. 3 dostun hekayəsidir və hər dost yaralandığının şahidi olurdu. Lətifin həkiminin adını biz bilirik. Nəsrəddin həkiminin zabitəli olduğunu gördük. Hadisələri danışan şəxsin həkimini görmürük. Tibb bacısı var idi və tibb bacısı da içəri girməyə icazə vermirdi. Verdikdən sonra da tez çıxmasını xahiş edildi. Lətiflə Nəsrəddinin bu yaralı əsgərin yanına gəlməyinə səbəb həm onu görməkdir, həm də ki evlərinə müəyyən bir istəklərini dilə gətirmək idi. Burada da yenə eyni qaydada yazılıb ki, 2-ci Dünya müharibəsinin ən qızğın çağında qələmə alınıb məhz bu əsər və oxucuda ədalətsiz müharibəyə, onu törədənlərə qarşı güclü qəzəb, nifrət duyğusu var idi. Amma geniş müharibə səhnələri verilməyibdir. Buna diqqət yetirdik. Yerdə qalan digər hadisələr də öz əksini tapıbdır. Təsvir və ifadə vasitələrini qeyd eləmişdim. Elə əvvəldən də göründüyü kimi təşbehlər daha çox idi. Bu əsər vətən mövzusunda 2-ci Dünya müharibəsi haqqında yazılmışdı. Əsərlə bağlı hər hansı bir qaranlıq məqamınız varsa qeyd eləyə bilərsiniz. Və burada bir maraqlı da sual var. Vətən yaraları hekayədir. Çünki səbəblərini özünüz şərh bölməsində yazsanız daha yaxşı olar. Çünki asandır bu sualın cavabını tapmaq. Həmçinin də ədəbiyyat, Azərbaycan dili və tarix dərslərimizə də qoşulmaq üçün 050 880 7189 nömrəsi ilə əlaqə saxlayıb dərslərimizlə maraqlana bilərsiniz və bizə qoşulub nəticə alan şagirdlərin siyahısını, nəticələrini də görmək istəyirsinizsə, elə Aydan Azimlə Öyrən səhifəsinin Instagramda izləsəniz, Aydan Azimlə, səhv yazdım, Aydan Azimlə Öyrən, bax bu formada yazmalısınız.
Aydan və Nazim demək olar ki, yazmalısın, sadəcə n təkdir. Öyrən yazaraq siyahını da görə bilərsiniz. Dərslərimiz bu qədər. Kanalımıza abunə olmağı unutmayın ki, növbəti dərs videoları qarşınıza tez-tez çıxsın. Uğurlar hər birinizə.